Əuzü billahi minəşşeytanərrəcim. Bismillahir-rahmanir-rahim. Və bihə nəstəin və huve xeyr nəsirən və məin. Və elhamdülillahi rəbbil-aləmin. Əziz dostlarımız, biz təcvidin höküm bölməsində dərslərimiz davam edir. İdğam, nunun sakininin idğamı, mimin sakininin idğamı qurtardıqdan sonra və onların həkimləri qurtardıqdan sonra biz Mədd və qəsr bölməsində bəs edirik. Mədd nə deməkdir, qəsr nə deməkdir? Biz bunların lüğətlərini, biz bunların təriflərini oxuyaraq sizlərə mənasını çatdıracağıq inşallah. Mədd lüğətdə artırmaq və əlavə etmək mənasındadır. Yəni uzatmaq mənasındadır. Qəsr isə onun əksi olaraq azaltmaq, yəni qısa oxumaq mənasındadır. Əziz dostlarımız, mət hərfləri və onun səb ə, deməli səbəbi. Mədd üçün hərf və onun səbəbi lazımdır. Biz yuxarıda qeyd etdiyimiz kimi, mədd və qəsr bölməsində məddin hərfləri ki, mədd üçün gələ hərf lazımdır madd üçün uzadıcı əlif, uzadıcı vav wow və uzadıcı ye hərfləri təyin olunub. Yəni bunlara maddli əlif, yəni iki hərəkəli e, əlif, iki hərəkəli vav wow və iki hərəkəli ye maddli əlif, maddli vav, wow, maddli ye deyilir təcviddə bunlara. Bunlar maddin hərfləri hesab olunmur. Səbəb maddin baş verməsinə səbəb isə Bu 2 həmzə və sukundan ibarətdir. Biz burada təşdidi qeyd etməmək üçün şey yazmamışam təşdidi. Təşdidin özündə belə e, sakin olduğundan təşdid özüdə maddə səbəb olur. Amma əsl qrammatikanı bilənlər ə yani bilirlər ki, sakin və yaxud da təşdid bunların heç bir fərqi yoxdur. Və məddin hərflərindən sonra səbəb gəldikdə məddin növləri meydana gəlir. Məddin Burda biz 4 növün, eee, yazmışıq və bunların diqqət eləsəz səbəblərini də yazmışıq. Bizim 4 dənə maddimiz var və bu 4 maddə: maddə mütəsildir, maddə münfəsildir, maddə lazımdır və maddə arizi. Maddə mütəsilinə maddə eee münfəsilin səbəbi, yəni onu səbəbkarı olan həmzədir və maddə lazımla maddə arizinin də səbəbi isə bir sözlə sakitdir. İnşallah biz bu bəslərdə bu bəsləri izah edərək ki, məddi müddəsil nəyə deyilir, məddi munfəsil nəyə deyilir, inşallah çalışacağıq biz qısa müddət ərzində bunları sizlərə açıq, aydın şəkildə çatdıra biləyik. Bizim ə, ümumiyyətdə əgər o 3 yuxarıda ki, yazılıb məddin hərfləri, əgər bu mədd hərflərindən sonra Məddin səbəbi gəlməzsə, onda təbii mədd adlan adlanacaq. Yəni buna deyirlər qasr. Yəni iki hərəkətdən ibarət olan, eee, təbii mədd. Mə təbilindən o zaman çıxır ki, mədd hərflərindən sonra həmzə və ya sakin gəlmiş ola. Deməli Belə, e, biz başa düşürük. Əgər məd hərflərindən sonra məddin səbəbləri gəlməsə, onda biz məddi məddi təbii adlandıracağıq. Məsələn, "ətu ni" diqqətliyin bir kəlmədə məddin üçü də var. Əlif məddi var, vav e, məddi var və ya məddi var. "ətu ni". "ətu ni". Bunlar deyilir məddi təbii nə əlifdən sonra bir həmzə gəlib, sakin gəlib. nə e, məddili vavdan sonra, nə, nə məddili yədən sonra ki, ni məsələn nun səsini uzadır. Və ya ūzinə ūvinə məddilə vav gəlib, vi məddili yədən ibarətdir. E, e, və nə məddili əlifdən ibarətdir. Buna deyirlər mə, təbii mat. Amma keçirik məddin növlərinə. Məddin 4 növü var, burada da qeyd eləmişik. Məddi muttasil, məddi munfasil. Biz bunları diqqət eləsəz, ikisinin səbəbi bir, ikisinin səbəbinə səbəbi həmzədir. İkisinin səbəbi sakindir. Ona görə mədd-i müttəsillə mədd-i munfəsilini bir yerdə cəmləşdirib. Yəni ikisinə də səbəb olan ə, həmzədir. Mədd-i müttəsilin tərifinə baxdıqda mədd-i müttəsil o maddə deyil, müttəsil, yəni birləşik. O maddə deyirlər ki, həmzə ilə ə, məddin maddn maddin səbəbi yəni məd hərfi ilə maddin səbəbi bir kəlmədə olsun biz buna misal olaraq yaşə u kəlməsin yaza bilərik burada yaşə yaşəu diqqət elədirs həmzə burada yaşə kəlməsinin tərkibindəndir buna deyirlər madd məd maddə muttasil madd munfəsilin Misalı isə madd-i muttasil, munfasil, eee fasiləli ayrı məddə deyillər. Mədd-i munfasilin mənası, yəni ayrı iki kəlmədə, yəni e, məd hərfi bir kəlmədə, eee səbəb-i məd, məddin səbəbi isə başqa bir kəlmədə olan məddə deyillər munfasil mədd. Məsələn bima bima unzila Unzila da ayrı bir müstəqil kəlmədir, bima da ayrıdır kəlmədir. Yəni bunların ikisi, yəni ayrı-ayrı mənaları var. Diqqət eləyin, əlif bimada mim hərfindən sonra yerləşib, unzila isə nazələ kəlməsinin əvvəlində olan nədir? E, həmzdədir. Ona görə e, burda maddə mufəssəl adlanır. İndi siz e, sual verə bilərsiniz. Niyə birinə maddə mütəssil e, adlanır, birinə maddə mufəssəl adlanır? Fərqi nədir? İki kəlmədə olsun, bir kəlmədə olsun, e, sakit olsun. Bunların fərqi nədir? Əlbəttə biz bunların fərqlərinin e, onların çəkilmə miqdarında biz bilərik. O zaman lazım olur. Məsələn, mütəssil maddə deyəndə, bitişik maddə deyəndə bu maddin Aşağa çəkilmə miqdarı 4 hərəkətdən 6 hərəkətə qədərdir. Münfəssil ayrı maddənin çəkiliş miqdarı 2 hərəkətdən 5 hərəkətə qədərdir. Görürsüz 6 deyil. Maddə lazımın ə, hərəkət miqdarı 6-dır konkret olaraq. Maddə arizinin ə, məsələn ə, miqdarı müxtəlif formaldır. 2 ola bilər, 4 ola bilər, 5 ola bilər, 6 ola bilər və s. Diqqət eləsin hərəs edirsizsə hərəsinin özünə məxsus olan bir nəyi var? E, çəkilmə miqdarları var. Bu da bizim e, müntəfəsil maddəmizin tərifi və onun misalları. Burada biz kəsirli maddə lazıma və əlbəttə bu kitabda e, e müxtəlif formalı misallar e, vuraraq Ə, məsələn, ə, biz maddə muttaslim salın oxuyaq. Yaşa <Rank> siət suu. Diqqətli olsu 4 hərəkət miqdarında mən uzadıram. Veyə <y Rank> maddə munfəsil ayrı məd Ay bimaunzila fi an fun sihim ailmhi illa ma lahu akhlade mufasıl maddə aid olan bir e, misallar idi bunlar deməli biz buların tərifin və uzanma miqdarın maddə muttasil e, 4 hərəkətdən 6 hərəkətə qədər miqdarında munfəsil məd 2 4 5-ə qədər məd lazımdır ki bunun tərifi məd lazımın tərifi e, səbəbi sukun olan məd məd lazımdır adlandır. Yəni məddin səbəbi nədir? Sakindir və ya təşdiddir. Diqqət eləyin. Ə lazım məd özü də bir neçə formadadır. Bir müqəddə hərflərdədir, bir də kəlmələrdədir. Məsələn biz bunu necə izah edə bilərik burada? Quran-Kərimdə bilirsiniz ki, müqəddə hərflər adlanır. Hərfdən ibarət olan ayə. Məsələn, əlif, lam, mim. Əlif, lam, mim üç hərfdən ibarətdir və burada mədd lazım baş verir. Bir bu formalı mədd lazım var, yəni hərflərdən ibarət. Bir də var ki, kəlmədən ibarət. Məsələn, hamımızın tanış olduğu ğayrəl-məğdubi əleyhim vəl-dallin. Vəl-dallin. Diqqətiniz siz vəl-dall də qətiniz, -da -da hərfində Burda lazım məd var. Niyə? Çünki ləm hərfinin üzərində nə var? Sakin var. Təşdidlə gəlib orada əlbəttə sakin olduğundan ona görə burda məddi lazımdır. Bunun da çəkilmə miqdarı bir sözlə altı hərəkətdən ibarətdir. Və əlbəttə mən bunları biraz qısa olaraq deyirəm. Kitabda siz inşallah bunlara daha da artıq ə izahına baxa bilərsiniz. Lazım olan qədər biz ə, məddi lazım haqqında, məsələn, məlumat verdik sizə ki, məddə lazım, ona görə lazım mədd deyirlər. Buna vacib məddə deyirlər. Bəlkə bə, ola bilsin siz bu haqqda hardasa eşitmisiniz. Məddə vacib, yəni vacib məd. O məddə deyirlər ki, yəni onun uzadılışı, onun hərəkəsi altı ə, altı hərəkə bir sözləm olmalıdır və onun da səbəbi sakindir. Bax diqqət eləsiz bura yazmışam. Sakin. E, ona görə altı hərəkət lazımdır. Və keçirik məddi ariziyə. Arizinin mənası onun da səbəbi sakindir. Niyə arizi deyirlər? Arizi yəni sonradan baş vermiş məd. Sonradan məd halına düşmüş kəlmə. Diqqət edirsinizsə, məsələn, ər-Rəhman surəsində "Fəbi ayi alai rabbikuma tukəzziban". Bu tam ya tanış olan ayə olduğundan mən bu ayəni oxudum. Çox yəni maddə arizi demək olar ki bütün ayələrin o vəqiflərdə baş verir. Bütün ayələrdə bəzi ayələr çıxmaq şərti ilə olar ki alif-i maddi ilə bitir, vav-ı maddi ilə bitir, yay-ı maddi ilə bitən yerlərdə medd-i arizi baş vermir. Sadəcə sakinlərdə, axırı sakinlə bitən kəlmələrdə, demək onlar ki medd-i arizi medd baş verir. Tukəzzibən kəlməsində, məsələn mən bura yazıram tukəzzibən. Əslində tukəzzibən idi. Tukəzzibani Vəkf elə dilimlərə görə burada olur tukezzibən. Diqqət elədirsə, burada mədd artırırıq bura. Niyə? B hərfindən sonra məddli əlif var. Məddli əlifdən sonra əgər sakin gələrsə, onda nədir? Arizi məd meydana gələcək. Bunun da çəkilişi, yəni uzatma miqdarı 2 hərəkətdən 6 hərəkətə qədər biz bu mədlərdən istifadə eləyə bilərik. Və burada əziz dostlar, ə, əlavə olaraq məddə lin, yəni lin ə, bu y hərfi ilə vəf hərfinə aid olan bir məddədir. Bunu əlavə olaraq burada biz qeyd etməliyik məddilliyini. Çünki bu da ə, sonradan ə e, miyətanə gələn məddərdən biridir. Məsələn, ayin kəlməsində və yaxud e, xauf kəlməsində məddilindən hesab olunur. Mən bunu bura qeyd eləyim. Əlavə məddilin. Bunda qeyd edək, bunda haqqında sizə biraz izah verək. Lin məddə. Lin məddə nə deməkdir? Bu yanən sakitli yanən sakinli vavda e, deməli baş verir. Biz yadınıza e, sağlam qeyd edeyim ki, biz lin hərfləri haqqında da biz danışdıq. Həmin sakinli y əgər özündən qabaq fətə gələrsə, məftuh gələrsə onda lin baş verəcək. Lin nə idi? Lin yumşaq oxumağa deyilir. Və burada da əgər e, yə sakinli y hərfindən sonra ayn kəlməsi məsələn ha, yını Əgər sakin gələrsə yeydən sonra bunda lin məddinə çevriləcək. Bu da xüsusi bir e, formadır ki, buncun yazılır. Və ya xaufin xauf ayr xauf olursa xauf. Biz bu hərəkəni 6 hərəkə miqdarında da 2 4 6 miqdarında da biz bu hərəkəni uzada bilərik. Buna da deyirlər lin məddi. Bilirsiniz, lin yalnız Vau wow, və y hərfi ilə bağlı olduğuna görə onun adı da linməddi, adlandırmışlar. Bu həftə də e, elə bilərəm yetərincə məlumatınız oldu inşallah. Bu maddələrdən bir neçəsini mən oxuyuram. Məsələn, lazımı məddə aid olan misal wahaj. Qala tuha junni Bu da bizim maddə lazıma aid olan e, misal idi. Ayn kəlməsi e, maddə linə aid olan bir misalımızdır. Ayn aynayn min xauf. Bu da maddə linin misalı. Bizim Madd bəhsimiz bura burada tamam olur. E, sizləri uca e, Tanrımıza tapşırıram. İnşallah e, gələn dərslərimizə qədər e, Allahın amanında. Vəsəlamu aleykum və rəhmətullah və bərəkətu.